Salam Samir, sizin hansı məlumatlarınız var? Buyurun, eşidirik. Salam, hər vaxtınız xeyir olsun. Texnofest Azərbaycan qaldığı yerdən öz işini davam etdirir və məlum olduğu kimi Türkiyə və Azərbaycan liderlərinin məhz bu səhnədə mükafatlandırma mərasimini keçirməsi xüsusilə də unudulmaz anlarla yadda qaldı. Təbii ki, qaliblərin hər biri sevincidirlər və biz də onların sevincinə şərik olmaq üçün bugün buradayıq, onların yanındayıq. Əlimdə bax belə bir mükafat var. Bu mükafatın sahibi kimlərdir? Bu barədə daha ətraflı özlərindən eşidəcəyik. Hər vaxtınız xeyir. Salam. Təbrik edirəm mən sizi. Çox sağ olun, təşəkkür edirəm. Bağlı işləyək sizdən daha ətraflı. Layihəmiz kağız qəbzləri aradan qaldıraraq rəqəmsal qəbzlər təqdim edən bir platformadır. Hansı ki, siz hər hansı bir alış-veriş mərkəzinə daxil olursunuz, kartınızla ödəniş edirsiniz və artıq sizə kağız qəbz deyil, birbaşa telefonunuza, mobil tətbiqinizə rəqəmsal qəbz çatdırılır. Və biz bu layihəni biz Amerikadan qatılırıq, Amerikada başlamışıq və hal-hazırda belə deyək, dövlət verici xidməti ilə sıx əməkdaşlıq edirik ki, layihəmizi Azərbaycan, çünki dövlət verici xidməti Azərbaycanda rəqəmsallaşma üçün çox böyük bir işlər görüb və biz bu səbəbdən də bunu vətənimizdə ilk olaraq başlamaq istədik və düşünürəm ki, o səbəblərdən də biz qaliblərdən biri olduq. Çünki layihəmiz həmçinin də ətraf mühiti də qorumağa kömək eləyir. Nəzərə alsaq ki, hər il milyonlarla ağac kəsilir o kağız qəbzləri istehsal etmək üçün. Bu, təbiətə olan faydası olacaq belə deyə, bizim şirkətin. Bundan əlavə olaraq isə iqtisadiyyata töhfəsi isə Azərbaycan bilirik ki, o kağız qəbzləri digər ölkələrdən idxal edir və burada da 150 milyon dollardan artıq bir idxal olur il ərzində. Və biz bunun da iqtisadiyyata töhfə vermək üçün biz bunun da qarşısını alacağıq. Yəni, yerli istehsal olsun. Yerli istehsal olmayacaq. Ümumiyyətlə, kağız istehsalı olmayacaq və bu da, belə deyək, həmən o 150 milyonun ölkə daxilində qalmağına köməkliyi göstərəcək. Bəli, aydındır. Çox maraqlı bir layihədir və mən əminəm ki, onlar özləri də inanırdılar ki, qalib olacaqlar. Necə idi hisslər? Həyəcanlıydı mı? Təbii ki, həyəcanlı idi. Bütün, belə deyək, bütün startaplar, qatılan startaplar kimi bizdə də həyəcan vardı. Sadəcə biz ideyaya güvənirdik, belə deyək, komanda öz işini gördü. Ümumiyyətlə, biz düşünürük ki, müəyyən qədər də, belə deyək, bizim bəxtimiz də gətirdi. Yəni, digər startaplar da kifayət qədər. Bəli, digər startaplar da kifayət qədər güclü idilər. Yəni, nə qədər vaxt hazırlaşmışdınız? Biz buna təxminən 6 aya yaxın hazırlaşmışdıq. Yəni, burada təbii ki, prezentasiyalar var idi, digər hissələri var idi. Həmin o mərhələləri bir-bir keçərək bu yarışa qatıldıq. Belə, bütün startaplar çox yaxşı yarışdılar. Yəni, ümumiyyətlə, bu cür tədbirin Azərbaycanda keçirilməsi, bu cür böyük tədbirin Azərbaycanda keçirilməsi çox gözəl hissdir və biz də bunun bir hissəsi olmaq, bu tədbirin bir hissəsi olmaq bizə çox xoşdur. Bəli. Xanım, sizin fikirləri öyrənək. Necə bir hissdir qalib olmaq? Çox gözəl hissdir. Əlbəttə ki, biz buna ən başdan inanırdıq, güvənirdik və hər kəsə çox təşəkkür etmək istəyirik sadəcə olaraq bu. Çox sağ olun. Biz sizi təbrik edirik və mən sizin mükafatınızı sizə təhvil verirəm. Uğurlar arzu edirəm sizə. Bizdən isə bu saata çatdıracağımız məlumatlar bunlar idi. Xəbərlərin növbəti saatında eşidilərik. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik. Biz də bir daha qaliblərimizi təbrik edirik.